Bu qədər birdən birə o səs saldınız. Paxıllıq çəkən oldumu sizin? Xanım xalq artistləri çox paxıllıq çəkirdi. Nə nə də paxıllıq etdilər, Ə nə dedilər? Ki? Məni hər dəfə təqdim edəndə dünyəcə məşhur stilist təqdim o ona qıcıq gətirir. Bu yaxınlarda bir toyda idim. Uğursuz bədənin o 5-ci nöqtəsinin nümayişi idi həm bir-birindən. Zamanında mağazinin aparıcıları Eyni gün onları gərək mağazina çəkmək lazımdı gülünc. Öncə üzü gəldi. Sonra 20 dəqiqə sonra bədəninin bir hissəsi gəldi. Hoş gördük. O kimdirin növbəti qonağı? Stilist Anar Ağakişiyevdir. Necəsiz? Hoş vaxtınız olsun. Çox sağ olun. Siz necəsiz? Sizi Bakıda görməyimizə sevindik. 2015-ci ildə səhifələmirəm isə artıq o üzü yanan Nərmini idi. Ondan sonra elə bir sanki dünyaya bir səs saldınız. Amma sonra birdən belə sanki elə bir durğunluq oldu. Sıfırladınız hər şeyi, dayandınız. Etdiyim layihəyim olsun və ya hər hansı bir ə e, nə olursa olsun ondan sonra bir növ e, fasilə verirəm o enerjini bərpa eləmək üçün çünki mən e, qarışıq ha kimi e, gecə də gündüz də çalışıram deyim 2017-də o e, tam təsadüfdən oldu. Və ondan sonra çoxlu təkliflər aldım. 2018-də Braziliyada masterclassa başladım. E, i̇lk Braziliyada oldu. İkinci olmalı idi İngiltərədə və belə davam elədi. Təəssüf ki, sonra oldu pandemiyə. Pandemiyadan sonra da, yəni ki, belə halda ki, özüm fasilə verdim, amma pandemiyada da demək olar ki, məndə durğunluq olmayıb. Çünki, eee, pandemiya zamanı bir çox Xalq artistləri heç almadığı təklifləri mən aldım. Böyük bir şəbəkə olan bir mağazalar şəbəkəsinin bir növ bir məhsulun siması oldum. Bəs bax bu qədər birdən-birə o səs saldınız. Paxıllıq çəkən oldumu sizin? Çox, həddən artıq. Xalq artistləri, bəli. Ediriz xanım xalq arsitləri çox baxıllığını çəkirdilər. Nə nə də baxıllıq etdilər, ə, nə dedilər ki? Belə deyim, ortaq dostlar var, ortaq tanışlar var. Bir növ mən heç vaxt ə, kulağımla eşitmədiyim, gözümdən görmədiyimə heç vaxt inanmıram. Yəni ki, siz mənə gəldiyiniz ki, flankəs belə dedik dietemplə, pel də hətta sizi bir növ qızışdıra da bilərəm ki, məsəl üçün bu mənim həyat strategiyamdır. Amma daxilimdə mən sizə inanmıram gözümlə və qulağımla eşitmədimə görə. E, WhatsApp səs yazılarını göstərdilər. Mən nə qədər milyard xərçədim ki, 500-dən çox e, portallara pul xərçədim ki, məndən haqqı mən haqqında yazsınlar. Hə, Əslində, e, yenə yəni ki pulla olsaydı bilə puldan deyil. Mən heç vaxt pulu xərcləməyərəm, çünki mən ıı, qazandığım pulu o qədər əziyyətlə qazanıram ki, və mən 1 manatı belə xərcləyəndə düşünərək xərcləyirəm. Və gülməli gülməli belə səslər atırdılar, güyəmir. Ay, nə bilməm, mən Paris Hiltona pul köçürtmüşəm. Amma mən təqib eləsən, mənə yorum atsın. Nə bilm, blender soya pul verirəm. Onu deyən insan, yəni ki Yaşı deyim ki, məsəl üçün 20-25 yaşında insan desəydi, bəlkə də həyat təcrübə bu bu adamın yaxşı dolmuş bir insandır və düşüncəsi ora qədər çatır ki, məsəl üçün mən Bülentə nə qədər verməliyəm ki, o adamın milyardları var, milyardlar, onun bir üzüyünün qiyməti, nə bilim, 4-5 milyon dollardır. Elə bir mən gördüyümüz. Mən ona nə qədər verməliyəm ki, o mənə icazə versin, mən onu bəzīyim deyə. Halbuki Yəni ki, o qədər paxıllıqdı ki, bu qəbul edə bilmir ki, bəli, mənim ə, zamanımda dostluq elədiyim və ya hətta mənim həm yerliyim, Azərbaycanımın o qədər istedadlıdı ki, Blenderso onu yanında saxlayır və üstəgəl pul da verir ona, deyir ki, məsəl üçün, hər zaman deyir, haqqını həlal et. Sənin haqqın bu deyil yüksək miqdarda pul verir. Amma yenə də deyir görün o nə qədər dəyər verir ki, deyir ki, sənin haqqın bu deyil. Amma bizimkilər məsəl üçün burdakılar əş öz yerimdə o bacarmaz, gedim xaricdən gətirirəm. Əş niyə görə məni harda da təqdim eləndə dünyəcə məşhur stilist təqdim edə, o ona qıcıq gətirir. Yəni mən çata bilmərəm, mən müğənnidəyəm. Mən ə, yəni yaşımız fərqli, ə, cinsimiz fərqli Mənbəy o xanım, o müğənninin yəni, tük gülməlidir. Qadınlar özləri üçün bəzənir, kişilər üçün bəzənmir. Kişilər isə makiyaj, üzündə nə bilim tanal kremi olan qadınları sevmirlər. Yaxşı, bu qadın necə eləsə ki, həm kişilərin xoşuna gəlsin, həm qadın. Baxın, qadın bəli özü üçün bəzənir. Özünü qəşəng görsün. Qadın tük güclü məxluqdur. Qadın bəlkə də bu dünyanı idarə edir. Çünki zamanda bir qadın e, bir bəyə zəhərli almanı yedizdiribsə, o qadından güclü heç bir şey yoxdur bu dünyada. Qadın özün üçün bəzənir niyə görə? Daha da özgüvənnə görsənsin. Amma indi biraz bu tərəfə gələndə o qadını qeyri peşəkar biri bəzəndə e, güclü qadın e, fiqur gördüyümüz var. O güclü qadın fiqur bəzən də naif, zəif və bəzən saf bir məxluq məxluq ola, ola bilər. Burdan üzümü tuturam e, həmkarlarıma. Məsəl üçün mən xaricdə onlara o yolu açmışam. İndi bunlara bir bir dənə də sir açım ki, xaricdə e, bacarmadılar bu, bu sayını yani bizimlər belə də qurban olum Əhmədli də istəyən bir vizajistə. O daha da peşəkar jasına bacarın nəinki xeyir içdə. Demək, ki, bizim müğənnilər türkə show biznesinə qatılmaq üçün dayı nə qədər pul xərcləyirlər, kliplər və s. və gələndə deyirlər ki, vallahi ora düşməyə olmur. Yəni artıq o postlar tutulub, bizə icazə yoxdur, bizə icazə verməzlər, biz orada tanınaq və s. Amma siz bir qələmin belə deyək də bir dənə toxunuşu ilə artıq türkə mediasını alt üst elədiz. Yə həqiqətən də orada show biznesə qatılmaq o dərəcədəmi çətindi? Heç bir çətinlik yoxdur. Heç bir çətinlik yoxdur. Sadəcə olaraq indi misal çəkəcəm, biləcəksiniz məsələ səbəb nədir. Burdakı 90% müğənnilərin egoosu tacdadara pataloku cırra-cırra gəzir. Elə havalı gəzdilər elə bilib yüksək dağları onlar yaradıblar. Mən məsəl üçün Həmin o 90%-dən daha çox tanınıram, daha çox hörmətim də var istər ölkədə, istər xarizdə. Amma mən mən olmayaraq, baxmayaraq, mən olso bizinsə, onların dediyiniz kimi so biznesə əslində mən katılmaq üçün getməmişdim. Pandemiya oldu, mənə Demet Akalın təklif edildi ki, bir sürəlik bura köçərsən, ya yox, e, Star TV-də məsəl üçün, eee, işləməyə üçün məyillən və sərvə, dedim köçərəm. Buyurun, filtrəsiz, çünki filtreli gibi tabii ki anavcığım makyajı memenliğimle Mən ora köçəndə dilim sakitcə cibimdə idi. Tacımı da çıxartıb ruxzaqma qoymuşdum. Sıradan bir vətəndaş kimi metroyada otururdum. Peşkomu da gəzirdim səhər, saat 6-da hər gün durub sıradan bir vizajist kimi Bach mi araq ki mənim statusum çox yüksəklərdədir. Gedib də metalını 6-dan 8-ə qədər bəzliyirdim, sonra digər işlərimi edirdim, qutarırdım. Yəni ki, bizim hansı bir müğənnisi bunu edər? Misal çəkirəm. Bizim müğənniyə desələr ki, misal çəkim, Tarkan desə ki, gəl mənə bəkvak ol. Kimdi mən ona bəkvak alıram? Duet oxuyacaq o məyilə, nə bilmək Elə bir ego olmamalıdır. 0-dan gedən müğənnilər orada partdadılar. Nahidə Babaşlı. Nahidə Babaşlı orada hər bir radioda. Hamı tanıyır. YouTube-da 70 milyon prosmotor var klipinin. Çünki 0-dan zövq, sadəlik, əsasi kamil və istedad. Ha, hə, başqa bir yol da var millionlar aparıb tökürsən, xərcləyirsən, yalanın süyni şəkildə sənə bir yaradırlar orada e, hamı alqışdır. Oy alalım sizi, belə alalım, belə və s. və ilahi. E, sonra pulun bitəndə deyirlər ki, olmamış. Necəki bir çox müğənnilərə olmamış deyiblər. Amma çox isteyirlər orada Rəya xanım. Rəya xanım orada tanınılır. Digərləri ay nə bilmə e, ödüllər törəni belə gəldi. Bu belə gəlir ki, çox gülməli gülməli bir. Hələ bəziləri inan onların adı gələndə yenə də danışmasam da, amma orada yəni onları qoymuram ki, sətisində deyirəm ki, yo, bizdə çox ünlü star və servər. Elə bir dəst xətt qoyublar ki, elə bir ona üzr istəyirəm, itə də bir əbə borcu qalıblar da o dərəcədə. Sonra yalan danışmayacam. Orada tanınır Şəbnəm Tovuzlu. Ben tesadüfen geldim bir tükana. Ee, Harda sen Azerbaycanlı, mesela hoşlamıyorum ben yani Azeri diyende Azerbaycanlı. Ee, A sen o Azerbaycanlı çocuksun. Evet duyduk duyduk ama seni böyle görmedik. Sizin bir şarkınız var, şarkınız var. Gadana lara mı? Şey başa düşüyorum ki tanınır. Tanınır orada üzeyir. Ee, qanılmaz faktordur. Nə qədər də o mənə-mənəm xalq artistləri qəbul eləməsə bu faktdır. Təbii ki, Günel orada qalır, o oralıdır. Məsəl fərq var idimi bizim show bizneslə onların show biznesi? Nədə fərq var idi? Hər bu, şeydə. İşləmə, dəst xəttində hər bir şeydə. Nədə bizimkilər yanlış edirlər? Hər şeydə. Onların show biznesində məsəl üçün hər hansı bir layihədir və hər hansı bir qalmaqal ortaya atırlar. Onlar insanı beldən aşağı vurmazlar. Müəyyən bir çərçivəyə qədər bizimkilər hər hansı bir layihəni ortaya çıxartmaq üçün qalmaqal edib e, və bir-birinin o qədər çirkabını ortaya çıxarddılar ki, səhr üzsüzə gələ bilməd. Onlar elə yox. Xırda bir kommentariya yazır, xırda bir e, qalmaqal olur. Ağır sözlər deyirlər, amma müəyyən bir çərtifə qədər bir su gündə barışırlar. Və insan belə şaşırır ki, bu qədər mi oyun gətir belə? Bu qədər ulduzlarla çalışdı, hansı kaprizli oldu? Heç biri. Mənim qəlbə məyə yaxın, ə, belə ə, biraz böyüyüm kimi Orda məsəl üçün məni qoruyub saxlayan Bülendər soyuydu. Ən çox qanarar ondan alırsınız? Hə, ən çox qanarar ondan alıram. Demetaxram. Rəqəm açıqlayamayacaqsınız. Təqribi. Hər dəfəyə belə deyim də məsəl üçün 3-3500 dollar pul verirdi. Türkiyə üçün o böyük qanarardı. 35000 TL. Onlar makiyajçıya pul vermirlər. Hə, heç paltarından elə pul vermirlər. Ə və üstəgəl o qayğını gördüm bizdə savaş olan vaxtı məsəl üçün mən belimdən əməliyyat oldum. Zəng vururdu, gecə gündüz, hətta məsəl üçün biraz həkim soyuq qanlı yanaşırdı. Bütün gördüm səhər səhər günə həkim gəlib başıma pərvanə olub dolanır. Şeydən soruşuram ki, köməkçimdən ki, nə olub? Deyir ki, aşağıda gül gəldi üstündə Bülənd dərsə o gülləri də o vaxtı pandemiya vaxtı qoymurdular otağa elə aşağıda girişdə çünki gülün üzərindən deyəsən korona keçə bilərdi. Nəsə kurallar belədir. Üstündə böləndə yazılıb, keçimç olsun. Həkim gəlib sorub kimdə filan kəsdin. Filan kəsdinin otağına gəlib deyə pərvani olurdu. Çox ağır, sayğılır. Halbuki mən məsəl üçün onun üçün Burda bəziləri üçün 15 ilimi, 10 ilimi xərclədim. Sumkalarına qədər daşınmışam. Mənim evqom buna rahatdır. Bir dəfə adamı zəng vurmazlar. Ona görə də məndən inciməsinlər. O yorumlar da yazacaqsınız. Getdi il yarım qaldı orada. Özümüzünkiləri bəyənmir. Bəli, bəyənmirəm. Özümüzünkünü bəyənirəm. Röyyanı. Bir röyək Mərt, məsəl üçün özümüzünkünü bəyənirəm Tünzəli Ağayevanı xarakterin insanın iç şeyi olmalıdır. Röyə məsəl üçün mən bu gün röyə zəng vurum ki, röyə mən təcili falan yerə getməliyəm, e, falan əməliyyat olmalıyam, röyə evini satıb həll eləyər. Son zamanlar əvvəl bir buruna əməliyyat eləyirdik. İndi artıq bədən şəkilləndirmə və hər sanki bir-birinə bənzəyir. Biram daha deyim. çox abartılı olub. Türk gözəlməmizə toxundunuz. Ümumiyyətlə tamaşaçılar deyəcək ki, bunun ürəyi doluyum. Bəlkə də Bakı TV və sosial şəbəkədə yayımlandığı üçün bir az yüngül senzuradan kənardadınışam. O ə, estetik dediyiniz hal ə, çox gülünc vəziyyət aldı, çox. Ə, bu yaxınlarda bir toyda idim. Uğursuz bədənin o 5-ci nöqtəsinin nömə iş idi. Həm bir-birindən. Hələ aparıcılar, yəni zaman zamanında mağazinin aparıcılar eyni gün onları gərək mağazina çəkmək lazımdı. Gülünc. Öncə gözü gəldi. Sonra 20 dəqiqə sonra bədəninin bir hissəsi gəldi. O dərəcədə gülüncsən. Nə bu boyda boyun var, nə ehtiyac var. Yəni ki, dəhşət. Mənim məsəl üçün gizlət mən özümdə etmişəm plastik ə, əməliyyat çünki belimdə problem olandan sonra həkim belimdəki problemi düzəltdikdən sonra dedim ki, mən üstə yatıram. Karantində mən 9 kilo kökəlmişəm. Zəhmət deyilse bu yağlardan mən azad oldum. Bitdi. Amma baxam, baxam, heç vaxt deməyiz ki, məndə məsəl üçün nə isə süünüdür, nə isə düzəltmədir, çünki hər şey qədərində. Pisimlər yox, sanki bu belə lazımdır. Mən ə, çimadanlarla gəzməliyəm. 2022-nin dəbində çox, çox, çox dəbdə olacaq. Narıncı dodaq boyası, tünt qəhvəyi, tünt yaşıl göz kölgəsi ə, və Məsəl üçün toy makiyajında belə deyim, 0-a bərabər heç elə bilmək yer yoxdur, kipliklər. Bəs, eee, saç rəngləri? Saç e, rəngləri daha çox tünt, e, dağınıq, eee, kəskin şəkildə bilinməyən e, sarı, məsəl üçün üzr istəyirəm, sizdə kəskin şəkildədir. Misal çəkim. E, i̇ndi bu dəftərdə də gələn ildə də olmayacaq. Çox təşəkkür edirəm gəldiniz. Mən təşəkkür edirəm. E, Belə bir sual verəcəm. Makiyaj masası daha rahat idi yoxsa bura? Eee, <laughs> məncə bura daha rahatdı çünki eee, makiyaj masası biraz çətindir. Hər dəfə dua edirəm ki, hər şey yaxşı olsun, dünya gözəl olsun və xanımlarımıza da demək istəyirəm ki, sadə olun. Eee, sadəlik gözəlliyin zirvəsindədir.